Fərbiyə xanım, sizə təbrik edirəm. Can sağlığı arzu edirəm. Arzu edirəm ki, sağ yaşayın davamın. Təbrik edirəm. Sağ yaşayan təbrik edirəm. Kəsin bəbin, çox bəbin. Tünən əvvədə arzu bəkədik ki, çımı müəllim mü bəl. Əlif müəllim, profesor. Əlif müəllim bəl. Əvvənə sevinmiş bəbin. Çəmən ruhun sevinmiş bəbin. Əmənə bəbən, çəmən ruhun sevinmiş bəbin. Təbrik edirəm. Bir daha təbrik edirəm. Bir daha təbrik edirəm. Arzu edirəm ki, işte fəaliyyətə də həmişə tanınmış bu iş. Sağ olun, salamat olun.